Hı. Salam müəllimlər. Bugünkü mövzumuz e, Bələdçidən e, məntiq əməlləri, məntiqi dövrlər, məntiqi ifadələrin sərdişdirməsinə bağlı test suallarıdır. Biz bilirik ki, məndənin şəhri qəbul üçün mən deyərdim ki, e, yəni əsas vəsaitlərdən hesab olunub bələdçi vəsaitidir. E, və yəni qəbul səviyyəsində maraqlı və məntiqi testlər burada öz əksini tapır. Gəlin vaxt itirmədən bir-bir testlərin izahına keçək. Mən deyirdim ki, burada yəni eyni tip testlər <coughs> belə deyək, ikidə rast gəliriksə, həm tip modelləri, e, mədənlər bir-iki nümunə əşliyəcək e, ki, hər birini nəzərdən keçirə bilək. Əvvəlcə birinciyə baxaq. Qeyd olunur ki, belə bir bizə e, müqayisə verilib, implikasiya verilib də doğrusu və x-in hansı qiymətində ifadə sıfır olar şərti Və bizim üçün verilibdi. Bu tip modellər necə idi? Bu tip modelləri biz bunun məsələn mən deyirdim riyazi yolla deyirəm yollar. Yəni x-in 0-dan böyük qiymətlərini götürüb x-in 4-dən kiçik qiymətlərini götürüb kəsişdirib və onların əksini seçmək və yəni bu biraz uzun gedəcək. Ərza də x-in 2-dən böyük qiymətlərini götürüb kəsi belə deyək aksi tapmaq, bunları ə, implikasiyası artıq bucu məntiqəmlərə gəlib çıxarır və bu hissəsi sift məntiqəmlərə aiddir. Ancaq mən deyərdim ki, ə, bu uzun yol olardı bizim üçün. Ancaq rahat yolu, variantlar bir-bir yerinə qoyub yoxlamaq. Belə ki, gəlin baxaq. <coughs> Deməli, 2 qiymətini yerinə yazsaq, variantlarda həvəlcə bir dəqiqə. Aha. 2 hər də x dəyişənin görüy yerinə 2 qiymətini yazaq və baxaq. Deməli, 2 > 0-dan şərtimiz doğrudur. 2 < ə 4-dən. Bəli, şərtimiz doğrudur. Bu da məntiq əməllərində kəsişmədir. Yəni ənd biz bilirik ki, ənd ə, olduqda məntiq əməli də əməl belə deyək ki, əməldən istifadə olduqda deməli hər iki tərəf ə hər iki tərəf yəni doğru olmalıdır. Şərt doğru olmalıdır hər iki tərəfdə. Və baxam x bölünsün 0 şərti doğrudur. x < 0 şərti doğrudur. Deməli bu ifadənin qiyməti 1 olacaqdır. Yəni doğru olacaqdır. Ancaq burada inversiya şəxsi olduğuna görə inversiya nədir? Ə yani əksin tənliyidir. 1, 1, 2, 1-in əksi 0, 0-ın əksi 1dir. Və 1-in əksi burada olacaqdır 0. Ha. Və Biz, bizdə ümumiyyətlə ifadənin qiymətinin son nəticəsi 0 tələb edir. Biz böyük implikasiya hələ bu hissəni icra etməmişdən qabaq mən bu cümləyə demə, deməyən unutdum. Ümumiyyətlə implikasiya hansı halda 0 olur? 1-ci tərəf 1, 2-ci tərəf 0 olduqda 0 olur. Yəni şərt doğru, nəticə yalan olduqda yalan olur. Qalan bütün hallarda doğru olur. Biz ikinci tərəfi 0 tapdıq. Birinci tərəfdə 1 bir olsa, deməli, ə, deməli ə, A vəndi və doğru variant və olacaqdır. Baxıram, 2 2-dən böyükdür deyirəm yox. Olur implikasiya olur müqayisəmiz 0. Sıfır. 0-ın inversiyası, yəni əksi 1-dir. Aha, biz bu nəticəni aldıq. Yəni 1-in 1 bir implikasiyası, 1 0 implikasiyası ə bizə verəcəkdir burada. Birinci irplikasiyası bizə verəcəkdir burada sıfır nəticəni. Deməli do doğru variantımız bizdə burada olacaq A variantı. Sonra növbəti testin izahına keçid alıram. <laughs> Deməli belə bir ifadə verilibdi. Gəlin vaxt itirməyə ifadəni kopyalayaq, baxaq. <laughs> Bu mantiq əməlləri ə mənüsunda qəbula keçəcək tip modellərdən biridir. Gənə də məntiq əməllərindən qəbula gedəcəyəm istəyirəm. Ə deməli məntiq əməllərindən gənə də belə deyək qəbula, miqin qəbulundan bu modellərdə ən azı bir dənə düşür. Deməli, a + avraq b-nin inkarı üstəgə avraq b + a-nın inkarı. Bu tip modeli necə işlədirik? Əvvəlcə De Morgan qanunundan istifadə etməklə bu ifadəni açırıq. Ə, deməli, a üzərinə gəlirik. a üzəgə gəlir, a-nın b ilə hasilin implikasiyası bərabər olur nəyə? a-nın implikasiyası üstəgə b-nin implikasiyası və Bunu mötərizədə hərək yazacam, sonra mən onun izahını verəcəm. Hansı aldı? Mötərzəni qeyd etmə vacibdir, hansı aldı yox. Üzərinə gəlirəm. Üzərinə gəlirəm. A vuraq. A vuraq. B + A-nın, e, deməli, inkarı De Morgan qanununa görə B-nin inkarı vuraq A-nın inkarı olacaqdır. Biz bunu mötərzədə yazdıq. Əgər qeyd edim ki, mötərzənin qarşısında əgər vurma olsaydı, vurma əməli olsaydı, biz a-nı bu mötərzə vurub açmalı idik. Ancaq toplama olduğuna görə, sadəcə passiviz daxil etmək üçün mötərzəni qoymayıan yəni, vacib deyil. Burada da əgər mötərzənin iç toplama alınsaydı, biz yenə a-nı mötərzədən alın mötərzənin daxilində vurub açmalı idik. Gəlin mötərzələri açaq. Onda a ə deməli üstə gələk A-nın implikasiyası üstə gələk B-nin daxil al invesiyası üstə gəl B sıxət üstə gələk A vurax Mhm, yazıq bunu. Daha sonra nə edirik? Gəlin burada mən sizə bir ə, açar sözü qeyd edeyim, açar vacib nüansı qeyd edeyim. Biz də bax bu ifadə bizə nəyi verir? Bir verir ə bunu, yəni əzbərləmək də olar. Kimdə ki, məsələn, kim ki əzbərləməyə çətinlik çəkir. Mən bunun da yolunu deyim sizə. Tutaq ki, təsəvvür eləyin, hə bu misalın həllini, burada bir bir neçə dəyər saxlayaq. A suğurun A-nın inkarı. Biz bilirik ki, məntiqimlərdə A 2 e, qiymət alır. Məntiqi mülahizəsiz 2 qiymətdən birini alır. Ya 0-ı, ya 1-i. Ya yəni mülahizə ya yalandır, ya doğrudur. Elə deyilmi? Mən hər iki halda burada yerə yasam, təsəvvür edin, 0 halını bir yoxlasam, 0 üstə gələk 0-ın inkarı. 0 üstə, gəl, üstə gələk 0-ın inkarı. inkarı bizə 1 cavab olacaq 1. Və ya hətta 1 halını yoxlasam, 1 üstə gələk 1-in inkarı. 1-in inkarı bizə 0 verdiyinə görə, 1 üstə gələk 0 olacaq 1. Demə hər iki halda həm 0, həm 1-i qoyanda e, ifadədə yerinə Nəticəmiz bir olar. Deməli, ə, məntiqi munasibədə A-nı onun özünün inkarı ilə toplayanda bir eləyəcəkdir. Və biz burada aldıq bir nəticəsini yazdan 1 üzə gə üstünə gələk. B üstü xət üstə gələ A vuraq. Gəl indi bu yətdi qaldı köçək. Və burada da bir ə, açar nüansı sizə izah edeyim. Baxın, əgər mən məntiqi ifadədə, məntiqi ifadədə, məntiqdə ifadə məndə burada baxıram 1 nəticəsini almışamsa, 0 almışamsa, deməli bu ardı hesablama ehtiyacımız yoxdur. Düzdür, hesablayıb sadələşdirə bilərik. Yəni problem deyil. Ancaq bunun bu ifadə mənası nə olur olsun, biz nəticəni 1 alacağıq. Niyə? Çünki məntiqi ifadədə dedik ki, 1 bil əməli var, 0 sıfır əməli var. Dedinizmi? Bu ifadənin qiyməti ya bizə 0 verəcək, ya da 1 verəcək. Əgər 0 versək, 1 üstə 0 eləyəcək 1. 1 versə də 1 üstə 1 eləyəcək yenə 1. Nəticə 1 olacaq. Əgər biz məntiqi əməli işləyərkən 1 üstə gələk, eee, aldıqsa, belə bir, bax bu hissəni aldıqsa, digərlə hesablama ehtiyacı yoxdur. Nəticəmiz 1 olacaq. Və salam. Uyğun variant A variantdır. Bu şəkildə. Sonra keçək növbəti nümunəyə zəhmət. <coughs> Burda baxın oxşar nümunələrin zəhnini verməyəcəm. 3də 1 kimiydi. Bəs fərqli test nümunələrinin izahını istəyirəm. Toxunaq. Bax yenə va 9dur, 11dir. Bax bu modellar hamısı ə, eyni oxşar modellərdir. Bu hamısı oxşar modellərdir. Yəni əslində burda məsələn 18-ə baxaq. 17. 16-nə 18 eyni modellər. Baxaq. 16-ya baxaq. Fərq götür 16, 18. Baxır modellərdir. Bu tip modelləri necə işləyirik? Baxın. Deməli, burda Əgər a-nın qiyməti 1 verilib, doğru. b-nin qiyməti 0 verilib. Belə deyilmi? Bizdən tələb olunan bu bərabərliyin qiymətini tapmaqdır. Bunu bəzən e, belə deyim. <coughs> bunu bəzən yeynirlər. Sadələşdirirlər, daha sonra qiymətləri yerinə qoyulub hesablayırlar. O bizim vaxtımız olacaq. Hazır qiymətlər verilibdir. Birbaşa yerinə qoyub cavabı almaq vaxta qənaət e, yəni almaqla düz vaxta qənaət etmiş olarız. A-nın qiyməti 1, B-nin qiyməti 0. 1 + 0-ın inkarı. Nötesə yazıram bunu. Üzərinə gəl. 1-in e, inkarı deyəcəksiniz siz, burada niyə plüs yazdınız? Biz bilirik ki, məntiq əməlləri birləşmə işarəsi sanki təbəssüm də yaza bilər. Birləşmə şərhisində uyğun əməl toplama, kəçmə şərhisində uyğun əməl vurmadı. Ancaq mən güvəntiqi vurmadı. Mən qeyd etdim ki, mən məsləhət gördürdüm ki, bu birləşmə kəçmə şərhilə işləməkdən əsə bunu sadələşdirib toplama ilə, vurma ilə əvəz edib bu əməlləri. İşləmək daha rahatdı. Ə birincisi 0 gəldik, elədi 1. Bunun nəticəsi bizə 1 verdi. 1-in qalacaq 0 üstə gələn bu 1.200000000 o hamı atımız bir variantdır. Yəni bu tip modellər sadələşdirməyə ehtiyac yoxdur. Keçək digər nümunələrimizə. Deməli, 18 də eyni tip modeldir. 20-yə baxaq. Bu biraz Əlifafqır deyil oxşardı, ancaq sistemin sistemdə verildiyinə görə gəlin bununla bir nəzərən keçirək. Gedonki verilmiş sistem tənliyinin fraqmentinə əsasən a b c-nin qiymətini tapın. Burada biz bir qiymətlər variantları yenə yazıb da yoxlaya bilərik. Yəni belə də ola bilər və yaxud da bizim biraz məntiqi muhakəməyə mühakəm, yürütmək yerdə daha tez cavaba çata bilərik. Necə? Mən biliriz, biz bilirik ki, məsələn, inkar, nəyisə inkarı bizə 1 verir. Nəyin inkarı? 0-ın inkarı. Biz bilirik ki, bax 0-ın inkarı bizə 1 qiymətli verəcək. Elə deyilmi? Deməli bu ifadə bax bu ifadə bizə 0 verməlidir. Yəni a to a anın çağrının b-yə implikasiyası deməli 0 <laughs> olmalıdır ki, 0-ın inkarı bizə 1 versin. Yaxşı, halsa aldı a-nın b-yə implikasiyası 0 verir. Biz implikasiya əməlində biz bildik ki, yalnız 1-in 0-a implikasiyası 0 verir. Biz bunu avtomatik ta ə, tapdıq ki, b=0 olmalıdır mütləq dəbəs sıfır olmalıdır. Biz variantlara baxırıq. Məsələn, B variantı üzərində xətcək. B-nin qiyməti 1 götür. A-ya baxıram. A-nın yenə yəni yenə deyim, iki hal var, 0 və 1. A-nın qiymətinin belə deyim, 1 olması üçün, yəni 1 olması üçün A sıfır olmalıdır. Ə, çünki bu implikasiya a-nın implikasiyası bizə 0-ı, a-nın implikasiyası bizə 1 verməlidir. Demə a-nı yenə 0 yazsaq bizə 1 alacaq. Demə a-nın da qiyməti avtomatik 1-iki 0 olur. A0 B0 halları bax buda 2 variantımız qaldı. Bu a-nı c variantı üzrə xətcəşdir. A və D variantı. A-da 0-dır. Deməli D də 0-dır. B də 0-dır. C-yə baxaq. <laughs> Mən e, baxıram ki, C-də A ifadəsi var. E, bir cəmin 1 olması üçün ən azı toplanlardan biri 1 bir olmalıdır. Elə deyilmi? Mən baxım ki, A 0-dırsa, B də C də 0 olsa, 1 almayacaq nəticə. Demək C-imiz 1 olmalıdır ki, 0-un üstünə bir gəldikdə bir nəticəmiz 1 olsun. Demə uyğun variant olacaq E variantı. Yəni bu bir e, məntiqi mühasimə yürütməkdə bu yolla biz tapırıq bir üsul və yaxud da sadə variantların yerinə qoymaqla biz nəcənlə deyə bilərik bu biz balaca bizim vaxtımızı alacaq. Belə. Sonra növbəti nümunəyə baxaq. <coughs> Burada indi sadə vemiş məntiqi ifadənin əsasında belə sadələşdirməli ifadənin bu tip modellər asan dişləmək, yəni bayaq Siz hesab edirsiniz ki, bu qiymət doğru olacaq. Bu modelləri işlədik. Hə, bax burda 29-a baxaq. 29-u nəzərdən keçirəyik. Deməli, aşağıdakı məntiqi məntiq dövrəsinin şundakı qiymət 0-dır. Mhm. Uyğun ədəbin tapın. Bax. Bax deyildi ki, məntiq dövrəsinin sıfırdır. Bax burada nəticə ehtimalı biz sıfır qiymət alacaq. Elə deyilmi? Yəni A-nın B-nin bu sonuca or nədir? Or məntiqi toplamadı, yəni birləşməsidir not inkardır. Orda yenə toplamadı. Not da inkar edə bilməzmi? İndi nəticə əgər bizə 0 alınmırsa, yəni biz yenə qeyd edirəm, burada variantları yerinə bir-bir yazıp yoxlaya da bilərik. Bəlkə də mən tiki məhkəməyə götürməkdə daha tez cavaba cavab alıb cavab bilərik. Orun nəticəsi nə vaq 0 olur? Yəni hər iki tərəf 0 sıfır olduqda 0-ın üzərindən 0 gəldiyi halda, eee, or mentigemənli nəticəsi 0 olur. Deməli, onda bu halda 0 olmalıdı, bu halda 0 olmalıdı. Mən bu oxa bax, bu şəkildə gəldisə, deməli b-nin qiyməti 0-dır. Mən baxıram ki, b 0 daxil olsaq, a, b-nin qiyməti burada 0 oldu. Bunu təyin elədik. <laughs> Və b-nin qiyməti 0-sa variantlara baxıram. B biz babədir. Burada 1-in qiyməti, burada B-dir. Demə B variantı ilə C variantının üzərinə xətcəkəm. Qaldı A və D variantları ilə baxaq. İndi A-nın qiymətinə baxaq. Not, eee, nəyin inkarı bizə 0 verir? Təbii ki biz bilirik ki 1-in inkarı bizə 0 verəcək. Elə deyilmi? A burada inkar şərhsin. Deməli deməli. 1-in inkarı bizə 0 verir, elə deyilmi? Deməli bura not qapısında 1 var ki, 1-in inkarı bizə nəticə olaraq 0 verəcəkdir. Deməli bu ox üzərində 1 yəhsə, deməli a + b bizə 1 verilibdir. A + B bizə 1 veribsə, mən biz B-nin 0 təyin elədik. B-nin 0 təyin elədik, yəni B-nin üzərinə A gələndə 1 olmalıdı nəticə. B-nin 0dsa A mütləq 1 olmalı ki, nəticəmiz 1 olsun. Deməli, A-nı bərabər də 1 qəbul edirik ki, A-nın 1, B-nin 0 qiymətində, yəni A variantında nəticəmiz doğru olacaqdır. Sonuram. Nə nə deyəyim? Qabuldan mütləq belə deyək, çətin testlərdən biri məntiq əməlləri ya 1 ya 2 maksimum test görə bilərik sonuram. Bu tip modelə də bənzər modellərdir. E, yəni işləmək olar və hansı hallı ödənilir, hansı hallı ödənilmir. Yəni e, şərt doğru olsa 1 bərabər ifadəni bir qəbul edir. Variantlar yenə yazılıb da yoxlaya bilərik və ya həm məntiqi məhkəmi yuritməklə biz nəticəni tapa bilərik. E, gəlik bax mən işləmək istəyirəm burada. Yəni elə bişə. Aha. Ha, a-nın qiyməti bizə soruş. Yəni sonuncu olaraq nəçə a-nın qiyməti kimi qəbul olunubdur və bizə nəticəni soruşur. Və burada konkret demir x0 = 1 və ya də y = 1x0. Kənkəcə qiymətli x-in qiymətli deyilmir. Mülahizələr təqdim olunur bizə. Və biz mülahizələrin doğru olduğu halda x-in qiymətini 1, yanlış olduqda halda 0 qəbul edəcəyik. dx 16-lıq say x = n. Bu 16-lıq say sistemini hər bir rəqəmi yaddaşa 4 bit deyə tutur. Bu doğru mülahizədir. Doğru mülahizə olduğuna görə biz x-in qiymətini 1 qəbul edirik yığmıla əsisi nəyə bərabərdir? 8 say sistemini vermiş ən böyük ədəd 8 yox, xeyr. Bu yalan mülahizədir. 8 say sistemində biz bilirik ki, 8 say sisteminin ən böyük rəqəmi 7-dir və bu da 78 say sisteminin 8 rəqəmi sistemini ola bilməz. Onda y baba 0 qəbul edirik. Artıq biz x-in yığının qiymətini təyin eddikdən sonra artıq rahatlıqla qiymətləri yerinə qoyub İcəliyyəblər bunun bir yolu var. Bir belə deyim. Daha doğrusu iki yolla edə bilərlər. Biri məsələn burdan konkret düstur alıb qiymətləri yerinə qoymaq və ya belə qiymətləri şəkildə cəzənə yazmaqla qeyd etməklə də biz nəticəni tapa bilərik. Baxaq, bax x-in qiymətini biz 1 qəbul elədik, y-in qiymətini biz 0 qəbul elədik. Biz bilirik ki, bax bu üçbucaq işarəsi inversiyanı göstərir bizim üçün. İnversiyanı, yəni inkar məntiqi inkarı göstərir. Bu işarə bizə məntiqi vurmanı verir. <coughs> məntiqi toplanmadan burada istifadə olmamışdı. İndi baxaq. Deməli, bir dəqiqə. Deməli, bir daxil olur inkar qapısına, bir daxil olbura, birin inkar olur 0, gəlir bu da çıxış 0. Heç bax, vurma əməlində 0 nəyə vursam, var 0. Elə deyim, bax bu vurma deyil. Mən mən end operatordur burada. Məntiqi vurmadı. Biz biziki bu hissə, yəni biz bunu vurmalıyıq, iriqin imkanını nə deyim? Bu hissə heç bizə maraqlı deyil. Çünki 0 nəyə vurum vurum, nəticə 0 olacaqdır. Heç bu hisəni ehti e, hesablama ehtiyac yoxdur. Amma yenə də hesablama səhbində göstərim ki, sizin üçün daha anlaşlı olsun. İriq qiyməti mən 0 gəl bölümçü. Mən bax bəxt dediyimə əsasən bu qapıdan sıfır qiymət çıxmalımdır. Baxaq. 2-nin qiyməti 0-dır. 0 daxil olur inkar qabısına. 0-nin inkarı olacaq 1. Burdan 1 bir çıxdı. 1-i 0-a vuranda 0 olacaq. Biz belə ikisi. Burada 2 iki nəticə var. Ya 0 ya 1. Yəni 0-1-ə vuranda elədimisə 0-dır. Düz doğrulanmışıq. Təzədən yenidən 0 inkar qabısına daxil. 0-nin inkarı olur 1. Burada aldıq 1. Yəni bu şəkəslə hesablayırıq. O end operatordur. Burada 1 qiymətlidir. Burada deməli bura 1dir, bura 0dır. 1-ə vuran deyicək 0. Bura 0dır. 0-ın inkarı eləyəcək 1. 1 də 1-ə vuran da eləyəcək 1. Nəticə ətibarıyla biz <coughs> alının qiymətini 1 aldıq. Uyğun variantımız olacaq D variantı. Belə, yəni bu tip modellərdə haqı mədə onun nəv olduğuna görə zəhnə verdik. Sonra növbəti izaha baxaq. Deməli, bir də o modelin düstur şəklində yazmaq olardı. Yəni o tip modelləri məsələn düstur, məsələn 63-ə baxaq. Bəyəxmən sadəcə bir yolu dedim. Onun bir, o tip modellərin bax belə bir yolu da var. İzahını verim. Neynə deyilik? Baxın. Burda sadəcə olaraq biz qiymətlər yenə yazmadan, tutaq ki, bizə deyir ki, bunu fərdi şəkildə göstər. Düsturu yazıb Perşəkin üzərində a-nın bilinisin qiymətləri yerinə qoyub belə təyin edir. Və ya həm də buradan düsturu, hazır düsturu çıxardırıq, ondan sonra qiymətləri yenə yaza bilər. Gəl o üsulda yoxlayaq. Bax bu biz bildik ki, bu ənq qapısıdır. Yəni vurma qapısıdır. Bu orq qapısıdır, yəni məndik toplama qapısı, bu inkar qapısıdır. A və B. Burada a və b-nin qiymətləri bura daxil olanda, bu daxilindəki alınan ifadə olacaq a * b Yəni end capsından avraq B ifadəsi çıxır. Vuraq, bunu bir mötərziyə ilə fərqləndirmək üçün vuraq indi bu hissəni təyin etməliyik. Bu hissəyə baxıram, B qabısıdır və C qabısıdır. B burdan qiymət daxil olur və inkarı gəlir. B-nin inkarı, B-nin inkarı, əh, bura gələn bu artı toplama qabısıdır, orqabısıdır və burada C, yəni B-nin inkarı ilə C-ni topluyuq. B-nin inkarı üstə gəlir C. Və mən bunlar nəticəyə alıram ki, ə, yəni bu vurma ilə vurma, ə, belə deyək, bunu əməm örtəciyə almasaq, bu yazılış o deməkdir ki, bax belə bir yazılış alınacaq onda. a vurax b, vurax b + b-nin ikarı üstə gəlir c. Artıq bu deməkdir ki, b-ni b-nin ikarına vurub, sonra nəticəni a-ya vurub üzərinə c gəlir. Bu düzgün deyil. Biz mütləq mürtezə yəmalıyıq ki, biz a vuraq b-ni bütövlükdə bu mürtezənin içərisinə vurmalıyıq, ab hasilini. Ona görə də yəni mürtezədə yazmaq mütləqdir. Belə. Sonra, eee, yəni mürtezəni vurub açıb sadələşdirə bilərik. Birbaşa burada qiymətləri gətirib yaza da bilərik. Yenə deyirəm, yəni vurub açsaq vaxtımız gedəcəyə. Elə birbaşa qiymətləri də yazmaq olar. A-nın qiyməti 0 ə vuraq b-nin qiyməti 0. Vuraq 0-ın inkarı, üstünə gələn biri. Mən bilirəm ki 0-ı 0-a vurduqda elə 0. Elə deyimisə. Aldım burda nəticəsi 0. Sıfır. 0-a nəyə vursam vur 0 eləcəkdi. Ona görə ümumiyyətlə bu mötəzənin üçün sadələşməyə ehtiyac yoxdur. Nəticəmiz 0 olacaqdır. Belə. Bu da bizim bu tip modellərin izahını verdik. Sonra Bizə <coughs> növbət edib modellərinizə baxın. modellər hamısı oxşar modellərdir. Bəyəm mən dediyim tip modelə oxşar modellərdir. Yəni konkret 0 və 1-in qiymətində yenə yaza bilərik. Və yaxud da, və yaxud da. Ha, hə, gedelim ki, bəyə hiç unutdum deməyə. Nəticəni biz hesablama prosesi 0-1 ilə izləyirik, amma nəticəni true və ya false şəklində alacaq bu tip modellərdə. Yəni 0 bir şəklində yox, true və ya da false. Doğruysa true, birdirsə yəni true, yalansa ə, 0 şəklində olacaqdır. Bəlkə kimisə 0 aldı, amma nəticələri false olaraq götürəcək. Belə. Daha kiçisiz artıq 79-da, məsələn, bunun ifadənin, daha sus bu sxemin artıq bizən təəbbül olunur ki, ifadəsinə uyğun ifadəni qurun. hətta bu modeldə də işlədik. Məntiqi məfadəsinin ifadənin sadələşdirilməsidir bu da. E, Demorgan dəblayt blaq bir nümunə işlədik. Modelin lampanın yanlı olmaması bu da asan modellər sadəcə 01-in yerinə cümlə ilə yazılır. Əgər məsələn bu tip modellərdə deyir ki, lampanın sönlü olması üçün açarların hansı vəziyyətdə olmalıdır? Sönlü olur ki, yəni işıq yandı. Yəni, Burası 0, netcə 0 olmalıdır. Bax, burada 0 olmalıdır. Bizim üçün deyəsə deyir birinci və 3-cü açar qapalı. Qapaldısa bunu ABC ilə işarələsək özümüz üçün. A-nı 0 qiyməti, B-yə 0 qiyməti veririk. 2-ci 2-ci açar açıqdılsa <laughs> bəyə bir, bir qiymət vermədir. Gətir qiymətlər yerinə yazırıq. Nəticə etibarilə 0 alınırsa, deməli variant doğrudur. Əks halda variant alın hesab olunur. Yəni bunu əksinə gedə biləyə həm prosesi bizə deyir ki, nəticə 0dsa, hasil 0dsa, mən bilməliyəm ki, vuruqların hər biri 0 olmalıdır. Bunda nəticə 0 olmalıdır bunda. İnkar 1-in nəyin inkarı 0 verir bizə. 1-in inkarı 0 verir. Deməli Bu hasil 1 verməlidir bizə. Əgər bu hasil bizə 1 verirsə, onda bunlar hər biri 1 bir olmalıdır qiymət. Yəni 1-ci və 2-ci açar ə, açıq olmalıdır. Və bu 3-cü açara baxsaq, bununla qiyməti bizə ə, deməli sönlüdüyü isə bu da 0 olmalıdır. Bunun nəticəsi də 0 olmalıdır. Dilampaçlı olması açarlar hansı? Bir cədiqə. Lapaçlı olması açarlar hansı vəziyyətdə olmalıdır? Hasil də, sönü də isə bu 0-dır. Bunu 0 qəbul eddik. Bunu da 0 qəbul edirik. Hə, cəm 0 olmalıdır. Cəm 0 olmalıdırsa cəm burada 0 olmalıdırsa, gəlin gəlin bunu bir cədiqə gəl bunu aydın şəkildə yazaq. 91-ci çəkdiyik, onu şəkil adına adı şəkildə yazaq. Açıq. Yenə dediyim kimi, bəlkə ki, tip nümunələrlə eynidir, sadəcə olaraq bir balaca şəkildə fərqlik var. Baxaq. Deməli <coughs> Bak burda nə deyir? E, deyir ki, lampanın söndlü olması üçün açılır hansı vəziyyətdə olmalıdır? E, söndlü olmaq nə deməkdir? Yəni qapalı, lampa yox, yanmır. Yəni sıfır halı. Demə bu bu bizə biz 1 2 məntiqi ifadələrdə məntiqi ifadələrdə and and-in işarəsi bu şəkildə bu məntiqi e, inkarın işarəsidir. Bu da məntiqi toplamadır. Bizə nəticəni bizdən 0 tələb olunur. Bunun bir üst notu ki, ki variantlar yerinə yazıb təyin edir. Variantlar məsələn birnin analiz edir. 1-ci və 3-cü açar açıq. Daha 1-ci və 3-cü açar qapalı. Qapalı deyirsə, bax qapalı. Burada iki hal var. Elə deyilmi? Qapalı və açıq halları. Qapalı və açıq. Açıq halı bizə deyirsə əgər, deməli Bu bir haldır. Qapalı haldədirsə deməli 0 haldır. Yəni işıq var, işıq yoxdur. Belə bu şəkildə deyək. E, baxaq. Nəticədə bizə tələb olunur ki, söndürülsün. Sönmə olmasını istəyiriksə deməli e, açılan hansı lampa söndürülür. 0dsa, hais 0dsa biz bilirik ki, vuruqlardan e, hər ikisi və yaxud da biri 0 olmalıdır hər ikisi və yaxud da hər ikisi yəni ham bu da 0 ola bilər, bu da 0 ola bilər. Və yaxud da bir biri 0 və yaxud da digəri 1 ola bilər. Çünki 0-ı nəyə vursan, 0-dır nəticə etibarilə. Baxaq, burada tutaq ki, əslində burada biraz vəziyyət belə deyəndim, qarışıqdır nəyə görə. Bax 0 bu halı, bu da bir ehtimal var. Yuxarısı 0, aşağısı -1, yuxarısı 1, aşağısı 0 və ya da hər ikisinin 0 olduğu halı araşdırırıq. Amma elə də nümunələr var ki, orada rahat da e, konkret görmək olur ki, məsələn, hansı haldır, bu da hansı hal birdir. Burada e, variantlar yenə yazıb da yoxlamaq olar. Məsələn, bax deyir birinci A variantına baxaq. Birinci və üçüncü açar qapalı. E, A bir açarlar A uyğun olaraq bax A B C şəklində işarələsək birinci və üçüncü A B C birinci üçüncü açar qapalı qapalıdırsa biz qapalı hal üçün biz sıfır qiymətini götürdük. İkinci açar açıqdırsa 1 halını götürdük. Və <coughs> burdan biz belə bir məntiqi ifadə çıxarda bilərik. Bax bu yazılış nə deməkdir? Bax A və B. Bunu belə yaza bilərik məntiqi fayl şəklində biz bunu yazsaq bu olacaq A vurax B, elə deyilmi? A vurax B-nin hasili bu qapıdan çıxacaq A vurax B-nin hasili. Və bu da inkar qapısıdır və onun inkarı vurax vurax. İndi bu hissəyə baxım B və C-nin cəmi, B + C. Nöqtəcə yazıram B üzərinə gəlim C-nin. A biz burada ə, ə, belə deyir yazdığımız ifadədə qiymətləri yerinə qoyub daha rahat hesablaya bilərik və nəticəcə etibarla bizdən tələb olunur ki, sonuncu nəticə bizə sıfırı versin. Sıfır, elə deyilmi? Sönlü hal olsun. Yəni bunu nəyə, nəyəyək? ə alternativini gətirib yerinə qoysaq bax qiymətlər belədir. Sıfır <coughs> olması üçün mən dedim ki, ya bu ifadədə sıfır olmalıdır və bu da sıfır olmalıdır. Ya da biri bir bir sıfır və ya da bu bir, bu sıfır halı üçün. İndi qiymətləri yenə hesab. 0 * 1-ə bax bu, bu hissənin qiymətlər yığımı 0. 0 * 1 vursaq elə sıfır, sıfırın sıfır ikiyərlədi bu 1. Bir. Ə 1-in üstünə 0 gəlirəm, elədir 1 bir-birə vuranda artıq sıfır yox, 1 elə. Demə A variantı uyğun gəlmədi. Bu şəkildə bir-bir, yəni biz variantları yerinə qoymaqla tapa bilərik. E, və yaxud da B variantını yoxlayaq. Yəni A-nın B-nin qiymətini şərtə uyğun yerinə qoysaq deməli 3-cü açar açıq. Açık hal, yəni 1 deməkdir. 3-cü açar açıq, 1-ci və 2-ci açar qapalı, 0 halı. Qiymətlərin yerinə qoysaq, a ilə b-nin c-nin kimi a 0-sa vurşan edir. 0 0-nın inkarı 1, 0-ın üstünə 1 gələndə edəcək 1. Bir. Yəni bir-bir havanda bu doyğunu ödəmədi. Gəlin bu məsələn y variantını yoxlayaq. Bütün açıq olan açıq olan halda. Açıq olan, yəni hər birinin 1 biri olan halı. A B C həbi bir olan hal nazərdən keçək. Biri birə vurdum, biri birə vurdum. Elə də 1 bir. birin inkarı oldu 0. Aha. Heç bu hissəni hesablamağa ehtiyac yoxdur. Əgər vuruxadan biri 0-dırsa, nəticə 0-dır. Elə vurum variantımız oldu E variantı. Belə. Bu da xüsusi tip modellərdən biridir. Yenidən deyim, sadəcə şəklinə görə biz fərqlənir, amma eyni haldır. Nəticə, həll usulu hamısı eynidir. Əsasən, yəni məntiqi əməllərdən qəbul səhvəsinə olan maraqlı test nümunələrinin biz bələdçidən çatladım ki, zəhnə verdik. Yəni bu tip modellərə həyəsinə aid içumuz bir dənə nümunə eşitməyə çalışdım ki, yəni nəticəmiz doğru olsun. Bax, 98 də eyni vəziyyətdir. Dediyim metodla həll edə bilərsiniz. 99 da eyni tip vəziyyətdir. Həllin nəticəsini tapmaq olar. <laughs> bu şəkildə icra edirik. E, sonra burada məntiqi əməllər elir diaqramı, bax belə bir diaqramlarla bağlı qəbul da düşə bilər. Diaqramların kəsişməsi, bu modellər, bax bu modellər düşmüşdür qəbula. E, hər ilmi qəbula görəm, şagirdlərin qəbula da hətta var bu modellər. Eee indi bizim vaxtımız az olduğuna görə gələn dərsdə inşallah bu tip modellərin izahını verməyə planlaşdırıram video izahımda. Ümid edirəm ə, izahımız bəyəndiniz. Yəni Bələdçinin bəzi bələtçi tip testlərdə məntiq əməlləri ilə bağlı testlərdə, yəni ancaq bu səviyyədə qəbula düşür. Bir də bu inşallah gələn dərs verəcəyim ə, test nümunəsi, nümunələri, şəkillərin, diaqramların dasu belə deyək Elə bir -il -il diaqram ilə deyək də bir növ elə -il diaqramları ilə biz bunun bu tip elə bir diaqramlarla olan məntiqi əməllərin izahına biz baxacağıq. Nə sualınız varsa izahla bağlı, deməli şərh bölməsinə yaza bilərsiniz, BBM paylaşmaya unutmayın ki, hər kəs faydalansın. Hər kəsə uğurlar arzuluyuram. Ümid edirəm ki, Belə deyək, artıq bəyəni paylaşarsınız ki, bu tip nümunələrin izahına vəçikdən olan izahlara ə, daha çox yer ayıracam. Belə. Sağ olun müəllimlər. Hələlik.